Bugün Göran Boyda ər arvadını qətlə yetirib. Hadisə rayonun Qaçqınlar şəhərciyində baş verib. Ensaylı hərbi hissədə xidmət edən hərbiçi, baş leytinant 1994-cü il təvəllüdlü, Naxçıvan Muxtar Respublikasının Kəngərli rayon Qıvraq qəsəbəsində anadan olmuş Həsənli Bəbir İntiqamoğlu öz həyat yoldaşını həmin hərbi hissədə işləyən qadın hərbi qulluqçusu Gəncə şəhərində anadan olmuş 1993-cü il təvəllüdlü Babayeva Zəhra Cavid qızının bıçaqla başını kəsərək qətlə yetirib. Həsənli Bəbir İntiqamoğlu Göranboy rayon polis şöbəsinə gedərək təslim olub. Bəbirlə Zəhra bir aydır ailə qurublar. Qətlin qısqançlıq zəminində törədildiyi bildirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan faktı təsdiq ediblər. Baş inspektor polis kapitanı Eşkin Qasımov Qafqaz infonun sorğusuna cavab olaraq bildirib ki, Göranboy rayon polis şöbəsinə bir nəfər qadının çoxsaylı bıçaq zərbələri ilə qətlə yetirilməsi ilə bağlı məlumat daxil olub. Dərhal rayon polis şöbəsinin və prokurorluğunun əməkdaşları hadisə yerinə gələrək müvafiq əməliyyat axtarış tədbirləri həyata keçirib. Cinayəti törətməkdə şübhəli bilinən mərhumun həyat yoldaşı saxlanılıb. Faktla bağlı rayon prokurorluğunda cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.